Bu ne de? Böyle şey de var amıq. Elektron zırcırama. Zariyat qası qutarmır bunu. Oh, bu ne de? Bu ne de? Qızıldı, kvadratdı, nədir bu? Mamana salam deyərsən də o. Hə, soska, hanı soska, xiyar. Soskanı hara atmısan? Ədda soskanı hara atmısan? Baba bax. Al. Vay op. Gör kimin əlində qalmışam mən. Davay, araşdır görüm ə balığı da. Balığı da araşdırmaq lazımdır. Nənə kimi septə mi gözləyirdi da hamısı? Hamısı septə mi gözləyirdi? Balıq nədir bilmirlər bunlar. Uşağın əlindən bir dənə açar almaq problem deyilmiş. Burası uğraş teleport edirmiş. Ey sənin, ə mən 40 saniyə sənin yeməyindən ətər çatdırırım. Xiyarın əlində qalmışam e. Çatdırdım ə, çatdırdım, çatdırdım. Al, al, al zəhərrən. Gedək, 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 sən yatıstırım, gedək. Yaxşı. Ay sənin ananı. Ey, eləmə. Ay yaxşı, əsəbləşmə, oh. Filfilo. Nağarmısan amıq? Nə de? Sən niyə dondun ola? Pərəngin əlinə düşdüm, çubuğumu itirdim. Ay bu nə həyatdır? Ölüm yeymin indi hardadır, gedək onun ölüsünü ziyarət ölüsünü ziyarət edək. Maşınlara vurmaq olmaz təbii ki, çünki maşınlar zombiləri oyadır. Bu arada bu oyunda quşlar da var, hansılar ki zombiləri oyadır. Bəli, bu oyunda hər şey zombiləri oyadır. Detallaşmanı görsəz, unitazı qıra bilirik. Unitazı qıra bilmirik, minus 1. Gözüm səndə damıq. Sən elədin elə onu oğraş. Normal uşaqlar belə şey eləmir. Ey, hara qaçsan? Gözdə görün, gəlirəm sən yanına belə. Gəl bir dəqiqə ağzına lüt tullanacağım, gözdə. Sasa geo, sasa geo. Qalxma, qalxmamıq. Qalxma yer yoxdur maşında. Qalxma yer yoxdur. Ohohoho, keçdim. Gəl, gəl. Bilirdiniz, bəs Krabsburgerin əsas ingredienti əslində krab ətidir. Ona görə Mr. Krabs Bikini Bottom'da yeganə qalan krabdır və özü də heç vaxt Krabsburger yemir. Mənim qorxum yoxdur. Oy, çoxnun, oy, çoxnun, deyə. Gör, çoxnun, qoy, deyə. Yox, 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 rədd ol, rədd ol, itil, yox ol, rədd ol, rədd ol, rədd ol, rədd ol, çoxnun qanıyır, çoxnun qanından 100% tapır məni. Burada nə var? Bu nə qantel? Of, məndəki qantellərdən. Gedək. O, məndəki qanteldən ala. Deyə nə? Oyunda məndəki qanteldən var, buna bax. 4 dənə nöqtə var, bir dənə də xətcad. O, şey mahnısının davamında. 3 nöqtə, 1 nidə, 1 nidə. Animasiya bax. Bəli. Ədi, sənin hörmətli müştərinə gör oyunun ortasında zəng gəlib mənə. Hörmətli müştəri. Yo, sənin nədir? Sağ baxıram. Oh, oh, bir dənə elə dur. O qəbirdir, üstünə xəyal yazdım, yaza bilmədim. Fu b***. Dostum öləndə fu b***. Aha, dərinin növü yağlı dəri olsun, qoy, saç, saç, saç. Qəşər saç qoymaq lazımdır burada, əyləncəli olsun, maraqlı olsun. Oh, bu nə də, bu nə də? Nə qəşə saçdı, ala.
Fıra görün bu tərəfə. Bunda necə eləyim? Fıran o tərəfə amıq. Fıranmır. Dayan, dərsini dəyişdim. Dayan. Görün başqa nə saç düzümü var. Bu nə arvad saçıdır. Oy, oy, oy. Aa, bu burada yazıb da fırlamaq. Bu nədir? bu nə çmodu düzəldi? Oh. Oh. Oh, bu teten saçıdır. Oğraşdı bu teten saçıdır. Yaxşı qoy bundan olsun. Oy. Bu yaxşı şey deyil. Oy, ay, ayıp dala. Standa, oy, oy. Oh, oy, oy, ala, bu ne boyda dala? Oh, burada da saç düzümü var. Ay, ne qəşəyi. Bu kızın başı xarabdır. Göz gözlerinden bilinmir burada anormallıq var. Hələ deyirəm başı xarabdır. Fikir verin, kızın dediyinlə geçsək, ya kız dediyini eləsək heç nə olmur. Bizi öldürməyə çalışmır. Real həyatda da elədi. Mən nə çəkdim mala? Sən hələ bilmirsən mən nə çəkdim. Niyə şəkildə hamı barmaq hərəkəti görsədir? Niyə? O sef deməyən səhər olar 100%. Nə? Xeyr ola. Sevdim, bəs də barmaq işarəti göstərdin. Mən yazıq canım. Mən hələ ki bu şəkillərdə heç birində barmaq çəkməmişəm. Amma o xəyalı ilə yazıram hər gün. Yo, hələ fürsət düşməyib. Hammer'a otur. Hammer nədir amıq? Hammer maşındır. Hammer nədir nədir? Amıq kömək eləyin, amıq. Əllədilər. Yıxdılar, əl. Bu Kapitan Levi'dir. Dediğim kimi 12-19 yaş arası cinsindən asılı olmayaraq hər kəsin kraşı. Cubbulu balaca bir dənə gədədir. Burası çox güclüdür. Bunun gücü bilsiz kimlə müqayisə oluna bilər. O evə bir dənə ağcaqana girir, tutmağa çalışırsan amma hər cür qaçır səndən. Bax onu kimi bir şeydir bu. Evokatoru Sarudos. Oy. Amıq, mənim də moşnu kompüter. Arvadın heç xəbəri olmadı ya. Nə? Qoş arvada baxı! İt qızı, it! Buna bax, itləri zadda üstümə çıxı. İtin zadın da var sənin. Öl elə, qoca kaftar. Ah, tuvaletə bax. Nəcə bir ermənlər aparmayıb. Getdi. Yedim səni. Yedim balanı. Al. Azərbaycanlı deyil misiniz? Sənə girib çıxıyor mu Azərbaycanlıyıq ya yox? Mükəmməldi. Çox zordu boss. Brat, Frankie, bizim burada kiçik bir işimiz var. Get siqaret çək də biraz. Heç nə, bizə təcavüz eləmək istəyirlər. Nə gözəl. Atır Aftafanı, köydə Pokemon çevirir. Ona bax da. Aftafa, səni seçdim. Hani qayıdır əcdaha? Mən əcdaha istəyirəm. Mənə əcdaha gücü lazımdır. Oy, yox, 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 yox. Mən davakin deyiləm, mən prosto möhkəm içənəm. Mən heç bir zakuska tutmur. Deyin də əcdaha ruhlarınla zakuska eləyir. Sumimasen, bağışda da, Yapon dilində nəsə bilirəm, sə arigatonu bilirəm, sumimasen bilirəm. Dattebayo yox, Dattebayo Naruto'nu soyfəti deyim. Ohayo, Ohayo, Nisan. Komen Nasai var idi. Septemlə Yapon dili, gözləyin. Arigato gacaymaz. Nə baxsan? Bekarsan sən. Qıza baxırsan, yoxsa yerdəki gədəyə baxsan. Oy, bağışda, bağışda, bağışda! Ox, ox soqqalı bax, deyəmə. Təsadüfən elədim, bilmədim, oğraşdı bilmədim. Bu başı xarabı əlimdən aparın yanımdan.